Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Basketbol verilişinin növbəti buraxılışı yenə də efirdədir. Bugün biz həm ölkə basketbolundan, həm də ölkədən kənarda basketbol sahəsində hansı yeniliklər var, onlar haqqında daha ətraflı müzakirə aparacağıq. Və bizim verilişimizdəki qonaqlarımız əvvəlki kimidir. Azərbaycan Basketbol Federasiyası Mətbuat Xidmətinin rəhbəri Sənan Əliyev və eyni zamanda bugünkü verilişimizdə qonağımız Neftçi klubunun baş məşqçisi Anar Sarıyevdir. Xoş gördük sizi. Əlbəttə, ilk olaraq biz təbii ki, ölkə basketbolundan danışacağıq və Neftçi komandasının baş məşqçisini verilişimizə dəvət etməyimiz əbəs yerə deyil. Biz ilk növbədə mövsümün təhlili haqqında danışmalıyıq. Anar müəllim, hər şeydən öncə, yeni mövsüm öncəsi isə uğurlar arzu edirik Neftçi komandasına. Biz bilirik ki, klubda çox önəmli transferlər də var. Amma bundan öncə istərdik ki, son mövsüm haqqında danışasız, son mövsümü təhlil edək. Ümumiyyətlə, Neftçi ötən çempionatda öz məqsədinə çatdı mı? Belə deyim, açığı 50% çatdıq, kuboku qazana bildik. Amma çempionatda biz daha yüksək yerlərə nail olmaq istərdik. Amma belə deyim, kuboku aldıqdan sonra hardasa uşaqların məncə, mənə görə biraz mental düşmələri oldu. Artıq kubok əllərində çempionata nəinki gücləri belə mental olaraq hazır deyildilər. Hardasa onu mən belə deyim gördüm oyunlarda. Bəlkə də o bizə biraz çətin oldu o playofflarda xırdalanma oynayanda. Yəni ki, məncə daha yüksək yerlərə biz həm qadir idi, həm gücümüz də var idi ona. Amma hardasa bəxtimiz gətirmədi. Bu çempionatdan sonra, ümumiyyətlə hər çempionatdan sonra bizdə klublarda çox ciddi dəyişikliklər olub. Neftçidə də bax belə bir vəziyyət var. Yəni bu çox oyunçuların getməsi, yeni oyunçuların gəlməsi bu klubun ümumi oyununa necə təsir göstərir? Belə deyim, bizdə hələ ki məncə gələcəkdə olsa daha yaxşı olar. Oyunçuları, xarici oyunçuları bir illik yox, ən azından 2 illik müqavilə ilə götürməliyik. Həm o xarici oyunçuya daha çox məsuliyyətdir, həm kluba daha yaxşı nəticə göstərə bilər. Yəni ki, bir illə o tam olaraq komandaya isnişmirdi. Yəni ki, gərək 2 ilə ən azından olmalıdır komandadakı. Komandaya daha çox qatqı versin, belə deyim, məsuliyyəti olsun komandasının qabağında. Bizdə hələ ki, biz təzəyi, belə deyim, bu basketbolda hələ ki, bir illik müqavilə bağlanılır. Həm də bu ildən siz bildiyiniz kimi bizdə keçən 3-2 idi. Limit dəyişikliyi baş verir. 4-3-1 idi artıq. Hə, 4-1 idi. Artıq ona görə də biz oyunçuları biraz fərqli seçməliyik. Yəni ki, keçən ilkinə baxanda, belə deyim, bir nömrə ilə tutaq ki, 5 nömrəmiz var idisə, biz gərək 2-3-4 nömrə axtaraq. İndi hal-hazırda 4 əcnəbi meydançada olmalı təqdirdə tam olaraq 6 legioneri fərqli-fərqli mövqeyədə gətirməlisən. Ona görə də biraz ona görə dəyişikliklər oldu. Bizim yerli oyunçulardan Kamran Məmmədov qaldı bizim komandada. Legionerlərdə ümumiyyətlə qalan oldu mu, yoxsa hamısı dəyişdi? Bizim komandada hamı dəyişdi. Biri ilə müqavilə bağladıq keçənliklərdən. O da son anda nəsə problemləri var idi. Yəni ki, müqaviləni bağlayandan sonra o pozduq. Pozmalı olduq. Evində problemim var idi, yəni nədirsə onunla yollarımızı ayırdıq. Belə hamısı, altısı da yeni oyunçulardır. Mən istərdim sənə bu biz formatdan söhbət açdıq. Bir qədər format barədə istərdim bir federasiyanın rəsmi nümayəndəsi olaraq da sizin mövqeyinizi öyrənim. Ümumiyyətlə bu meydanda oyunçuların formatının dəyişməsi, yəni 4+1 olması, 3+2-dən 4+1-ə dəyişməsi nəyə hesablanmış bir addımdır və bu Azərbaycan basketboluna bu mövsüm üçün nə verəcək? Bilirsiniz ki, dünya basketbolunda artıq limit məsələsi yavaş-yavaş aradan qaldırılmaq üzrədir. Bir sıra domestik liqlərdə biz bunun şahidi oluruq. Məsələn, İsrail Liqasına biz fikir verdikdə demək olar ki, əksər komandalar niyyətində Amerikalıları görürük. Düzdür, müqayisə yenə də aparmaq düzgün deyil. Hər çempionatın özünə məxsus qayda qanunu var. Azərbaycan Basketbol Federasiyasının rəhbərliyinin verdiyi
yeni qərara əsasən artıq bu ildən etibarən parketdə basketbol meydanında 1 yerli, 4 əcnəbi basketbolçu çıxış edəcək. Yerli basketbolçunun parket üzərində olmağa hökməndir. Yəni keçən il bu 3-2 idisə, bu il 4-3-də gələk 1. Bu sistem artıq qüvvədədir və bir qədər bu artıq zəif komandalarında şansının belə deyək artırılmasına hesablanmış bir addımdır və hansı ki bizdə indi yeni reqlamentin detallarını ötən proqramlarda basketbol əvəzkarlarını açıqlamışıq. A qrupunda daha güclü kollektivlər var. Yəqin ki siz də həmin kollektivlərlə tanış olmuşsunuz eləməz. Anar müəllimin də rəhbərlik etdiyi Neftçi komandası da güclü A qrupunda qərarlaşıb. B qrupunda isə bir qədər zəif komandalar, yəni ötən il play-off-a qala bilməyənlər və yeni yaranmış Ordu İdman klubu və Lənkəran basketbol klubu bu kollektivlərin arasındadır. Artıq B qrupunda da rəqiblər daha yaxşı mübarizə aparmağa şans qazanıblar. Bir-birinə bab rəqiblərdir. Bab rəqiblərdirlər. Dişləri batacaq komandalardırlar hər biri bir-birinə və mən deyərdim ki, elə yaxın günlərdə ötən həftə daha doğrusu bizim verilişimizin qonağı olmuş Şəhriyar müəllim də bu məsələyə toxunmuşdu və Azərbaycan mediasına verdiyi son açıqlamada B qrupunu ilk pillədə tamamlayıb növbəti mərhələdə artıq 4-də 1 finala birbaşa vəsqə qazanmaq istəyir. Nə də olmasın o komandalardan biri Neftçi ola bilər, A qrupunun güclü komandalarından biri də elə bir məqamı da buradan basketbol əvəzkarlarının diqqətinə çatdırmaq istəyirəm. 2024-2025-ci illər basketbol mövsümü Azərbaycanda 18 oktyabr tarixində elə Neftçi Naxçıvan görüşü ilə start götürəcək. Müstəqillik günə təsadüf edir bu oyun. Elə federasiyada məhz bu önəmli günü Azərbaycanın tarixində önəmli günlərdən biri olan bu günü seçərək açılış oyunu Bakı İdman Sarayında keçirəcək. Elə indidən elə artıq yavaş-yavaş basketbol əvəzkarlarını həmin oyuna hazırlaşmağa və həmin gündə arenaya gəlib oyunu izləməyə dəvət edirəm. Artıq fərqli bölgələrdə də basketbol olacaq. Naxçıvanın adını çəkdimsə, indi Naxçıvan səfər komandası kimi Bakıda iştirak edəcək. Öz ev oyunlarını Naxçıvanda keçirəcək. Bu da yeni bir yenilikdir. Naxçıvan basketbol sevərləri üçün kifayət qədər zənglər, sosial şəbəkədən mesajlar mənə daxil olurdu. Axır ki, onlar da öz istəyinə çatdılar. Belə deyək, federasiyanın basketbolun coğrafiyasını genişləndirmək üçün atdığı adımlardan da biri məhz bu idi. Amma yenə də qayıdıram sualın əvvəlinə. 400-də gələk bir reqlamentində məncə şansları artırmaq üçün kifayət qədər yaxşı bir orta mühit olacaq. Çünki zəif komandalarda istəyəcəklər ki, 4-də 1 finaldan, 4-də 1 finaldan play-off-a vəsqə qazansınlar. Amma məğlub olan komandalarında yenə play-off şansı davam edəcək. 8-də 1 finaldan onlar yollarına davam edə biləcəklər. Bir sözlə, yeni mövsümdə doğrudan da bu reqlament dəyişikliyi ilə Azərbaycan Basketbol Federasiyasının reqlament dəyişikliyi ilə bizi çox gözəl bir mövsüm gözləyir deyə bilərik. Ümumiyyətlə, hazırda mövsüm öncəsidir Anar müəllim və bütün klublarda yeni oyunçular, yəni klublar bir-bir yeni oyunçularını açıqlayır. Doğrudan da rəngarəng bir mövsüm gözləyir bizi. Çünki çoxlu sayda yeni, xüsusilə legioner oyunçular var, Amerikadan gələn basketbolçular var. Bu barədə indi rejissorumuz da müəyyən kadrları nümayiş etdirəcək. Yəni, bax, bizə müxtəlif klubların legionerləri göstərilir. Rennie Griffin NTD-də oynayırdı ötən mövsüm. NTD-nin ən önəmli oyunçularından biri idi və o ordu komandasına transfer olundu. Bunu hazırda biz ekranlarda sizə göstəririk. Yəni, bir çox belə transferlər var və ən önəmli transferlərdən biri də yəni, Naxçıvan komandasının Deshaun Wade transferini hazırda ekranlarda görürsünüz. Yəni, bunu rejissorlarımız bir təqdim edəcək bu yeni oyunçuları. Mən istərdim, transferlərdən söz düşmüşkən Sumqayıt komandasının yeni transferi. Bəli, Neftçi komandasının ən önəmli transferi, yəqin ki, mənlə razılaşarsınız ki, Amil Həmzəyev oldu. Amil Həmzəyev Azərbaycan basketbolunun canlı əfsanələrindən də deyə bilərik və Amil Həmzəyevin doğrudan Neftçiyə keçidi bir qədər gözlənilməz oldu. Xəzinin ən önəmli simalarından biri idi və bu komandanın finala çıxmasında böyük pay sahibi olmuşdu. Yəni, bu haqda nə deyə bilərsiniz? Necə oldu siz birdən-birə Amilin fikrini dəyişdirdiniz və onu Neftçi komandasına gətirə bildiniz? Açığı, Amili mən bilən öncədən də Neftçi istəyirdi, amma bilmirəm nəyə görə reallaşmadı bu transfer. Mən belə deyim, özümə görə şəxsən Amili nəyə görə istəyirdim komandada? Amil 2 ilə 4 final oynadı. Bu birincisi. İkincisi, Amilin xasiyyəti sırf, belə deyim,
professional xasiyyətidir. Yəni ki, özünə liderlik qabiliyyəti var. Liderlikdən də əlavə oyunçularla 4-1 oyunçularla artıq amerikanlılarla çox yaxşı ünsiyyət qura bilir. Komandanı belə deyim yumruqda saxlaya bilir. Öz arxasını çapara bilir. Yəni ki, onun o üstünlükləri var. O harda bilir kimdən zarafat eləmək lazımdır, harda biraz oyunçunu biraz sıxmaq lazımdır. O nüansları bilib mən istədim ki, Amil Həmzə bizim komandada olsun. Rəhbərliklə danışdıq, bir qərara gəldik. Yəni ki, onların da istəyi var idi əvvəl. Bir qərara gəldik ki, Amil məncə bizim komandada olmalıdır və rəhbərlik Amil Həmzə ilə danışdıqdan sonra bir razılıq əldə etdik və bizə komandaya dəvət etdik. Və digər yeni transferləriniz haqqında nə deyərdiniz? Yəni ki, onlar komandanı nə dərəcədə gücləndirəcəklər bu baxımdan? Əcnəbləri deyirsiniz. Bəli, əcnəbləri deyirsiniz. Əcnəbləri açığı belə hər gün məşqdə nəsə bir yeni bir istedad görürəm uşaqlarda, xaricilərdə. Çünki onların üçü universitetdən gəlmə oyunçulardır. Çox cavandılar, istəhlidirlər. Bütün məşqi, belə deyim, 2 saatı tam olaraq məşqə verirlər. 3 oyunçu bir ballacı onlara nisbətən Avropa görmüş oyunçular idi. Onlar biraz, belə deyim, daha təcrübəlidirlər. Daha təmkinlidirlər, daha bilirlər məşqin hansı yerində, belə deyim, harda partlamaq olar, harda biraz sakit özü aparmalısan. Yəni ki, məşqi necə idarə etmək lazımdır? Görürəm, onlar da o cavanlarla çox danışırlar. Onlardan 2-3-4 yaş böyük olan oyunçular. Yenə də açığı, belə deyim, indi bax, biz 6-cı gün Ordu İdman Klubu ilə oyun oynayacaq. Yoldaşlıq görüşü olacaq. Açığı onları oyunda görmək istəyirəm. Bir oyunda istəyirəm, 2 oyun oynayaq çempionat qabağı. Artıq onları kiməsə qarşı oyunda bilinəcək ki, onlar nəyə qadirdilər və çempionatda təbii ki. Belə öncədən deyim ki, oyunçularım belə çox yaxşıdır və yaxud pisdir və yaxud nəsə hələm çətindir bir şeydir. Yəni, biz ötən ilki heyətlə müqayisə etsək, yəni ötən ilki heyət güclüdür, yoxsa bu heyət onlardan daha yaxşı olacaq? Ümumiyyətlə, tam fərqlidir. Onu hələlik mən müqayisə eləmərəm. Onu, belə deyim, İkinci dövrdən sonra mən sizə deyə bilərəm ki, komanda daha keçənki güclü idi. Ümumiyyətlə, ötənəki heyətdə var imidi ki, elə bir legioner var idimi ki, siz onun gedişində təəssüflənirsiniz? Açığı, elə birini o kimi kontrakt bağlamışdıq, istəyirdi onu. Deangelo Stuart, bizim Solaxay oyunçumuz var idi. Yaxşı snayper idi, profesional idi, öz işinə çox profesional yanaşırdı məşqlərə, oyunlarda. Biraz hə, ona ardasa, amma yenə də necə deyirlər, əvəz olunmaz oyunçu yoxdur. Yəni ki, həmişə kimisə yerinə oyunçu tapmaq olar. Canan müəllim, ümumiyyətlə, bax, transfer dövrüdür. Yenə də oyunçular təqdim olunacaq bizə, resurslarımız tərəfindən. Siz bu transfer dövrünü necə qiymətləndirirsiniz? Yəni, ümumiyyətlə, necə demək olar, gələn legionerlərin səviyyəsi artırmı? Yəni, ötən iliklərlə müqayisədə. Mən bir məsələdə elə Azərbaycan Basketbol Federasiyasının rəhbərliyinə, baxmayaraq ki, federasiya rəsmisi kimi buradayam, təşəkkür etmək istəyirəm. Çünki artıq klublarımızda peşəkarlıq səviyyəsi günü-gündən mövsüm və mövsüm irəliyir, artır, daha yaxşı vəziyyətə gəlir və mən bir məsələyə sevinirəm ki, artıq hər bir klubumuzun mətbuat xidməti var, klublarımızın mediası var və bu şəxslər də elə fil vasitəsilə öz təşəkkürümü bildirirəm. Çox yaxşı peşəkar səviyyədə iş görürlər. Demək olar ki, bax, ekranda görürsünüz, Deşan Wade Naxçıvan klubunun bu transferi dərhal mediaya açıq ilan oldu. Nəinki söhbətdəki Naxçıvandan getmir. Burada müxtəlif biz rəsimləri, müxtəlif oyunçuları gördük. Ordu İdman klubu olsun, Sumqayıtın oyunçusu, məsəl üçün Jalen Clark və bu oyunçular da məhz, belə deyək, hal-hazırda Sumqayıt şəhərində yaşayır. Bunların orada olmaları da gənc basketbolçulara bir həvəsdir, bir stimuldur şəhərdə gəzdikləri zaman və Ordu İdman klubunun transferləri görürsünüz. 2 metr 16 santimetr boyu olan Markovski, Ukraynalı basketbolçu çox maraqlı bir transfer seçimidir və mən ümid edirəm ki, Sərhədçi klubunda da belə bir Serbiyalı basketbolçu var, Milenkovic, səhv etmirəmsə soyadı. O basketbolçu ilə da yaxşı mübarizəsini görə bilərik biz bu uyğunlaşmada bu basketbolçuların. 2 metr 18 santimetrdə həmin mən adını çəkdiyim
basketbolçunun boyu var. Ümumiyyətlə bu transfer xəbərlərini media xidmətləri dərhal Azərbaycan basketbol mediasına, Azərbaycan idman mediasına çatdıra bilirlər. Mən bir məsələyə qayıtmaq istəyirəm. Keyfiyyət həqiqətən də bu il daha da artıb. Mən bunu nəyə əsaslanıram? Elə bir oyunçu var, mən məsəl üçün bu basketbolçunun adını çəkmək istəyirəm. Seventh Woods-dan gedir söhbət. Düzdür, biz bəzi oyunçular var ki, onları hələ tanımırıq. Anar müəllim qeyd elədi, yoxlama oyununda onların potensialını necə göstərəcəklərinin biz şahid olacağıq. Ondan da ən əsası, ondan sonra daha doğrusu, belə deyək, çempionat oyunlarında biz oyuncuların keyfiyyətini görə biləcəyik. Amma o adını çəkdiyim oyunçu var, ən azından mən onun karyerasını araşdırdım. Seventh Woods hal-hazırda da basketbol oynayır. Ekvador Liqasında, indi mövsüm yavaş-yavaş yekunlaşmaq üzrədir, final seriyası gedir orada, dərhal qoşulacaq sərhədçiyə yaxın günlərdə, təbii ki, qoşulub artıq, tam dəqiq məlumat növbətə buraxışlarda biz əldə eləyəcəyik, verişdə söyləyə biləcəyik. Bu basketbolçu, məsəl üçün, ilk ilində freshman olaraq 40 ard-arda basketbol oynayıb Şimali Karolina Universitetində, hansı ki, orada Michael Jordanın dünya basketbolun əfsanəsinin oynadığı bir universitetdir. Bax, belə bir universitetdən Azərbaycana oyuncu gəlməyə, Roy Williams kimi bir məşqçinin tapşırıqlarını yetirən basketbolcu bugün sərhədçi klubunun uğurları üçün çalışacaq. Biz, yəni, belə deyək, mən Anar müəllimlə dəfələrlə söhbət etmişik, verişdən əvvəl də elə biz birlikdə söhbət etdik. Əsas məsələ Azərbaycan Basketbol Federasiyasının qarşısına qoyulan tələblərdən biri basketbolu kütləvi hala gətirməkdir Azərbaycanda. Yəni bizdə belə deyək, hansısa bəli klubla hansısa klubun arasında rəqabət təbii ki var. Təbii ki meydanda heç kim heç kimə güzəşt etmir. Olması yaxşı şeydir əslində. Amma biz birlikdə klublarda, federasiyada, ümumiyyətlə federasiyada çalışan işçilər də klubların o mətbuat xidmətləri, mən dəfələrlə indi biz də öz köməyimizi göstəririk, onlarla birlikdə nəyisə ərsəyə gətirməyə çalışırıq. Birlikdə biz nəyisə qaldırmalıq yuxarı. Hər bir klubun uğruna sevinməliyik. Sabah bugün Avropada basketbol oynadı. Mən inanıram ki, elə Anar müəllim də Neftçi klubunun baş məşqçisi Rimas Kurtinaitisdən çox şey öyrənib vaxtında. Bu şəxs olsun, Tahir Baxşıyev olsun, Zahir Paşayev olsun, Amir Əmzeyevin özü olsun. Çox, yəni basketbolumuzun klassiklərindən söhbət gedir. Rimas Kurtinaitisdən çox şey öyrənə bilər. Yəni bugün Avropada bizi Rimas Kurtinaitis sabah klubu təmsil edirdi. Biz sevinirdik bu klubun orada çıxış etməsini. Amma yenə də deyirəm, rəqabət meydanında var, amma digər işlərdə biz birlikdə basketbolu yuxarıya qaldırmalıyıq və adını çəkdiyim bax bu oyunçular elə Neftçi klubunun düzdür, bəzi oyunçularına mən diqqət etmişəm. Gənc basketbolçular cəlb edib bu Neftçi komandası və ac basketbolçular heyətə salıb Neftçi rəhbərliyi. Ümid edirəm ki, onlar ötən il kubok qazandılar. Bu ildə mən düşünürəm ki, Neftçi A qrupunda, belə deyək, Qərb konferansı, NBA diləndəsək, şərqi B-yə bənzətsək B qrupuna, güclü qrup A qrupudur, Qərb də NBA-dən güclü konferansdır. Və o qrupda çox güclü mübarizə olacaq. Məncə Neftçi ilk üçlüyə düşə biləcək komandalar arasındadır. Həm yerli oyuncuların keyfiyyətinə görə, həm əcnəbi oyuncuları cəlb eləyib heyətə Neftçi bu illəri. Və ümumiyyətlə səviyyə, düşünürəm ki, birinci il hara Azərbaycan Basketbol Liqasında yeni nəfəs, yeni başlanğıc, federasiyanın yeni yarandığı, belə deyək, yeni rəhbərliyin yeni işə başladığı dönəmdəki ilk mövsüm hara, indiki mövsüm hara. Artıq bütün komandaların niyyətində kifayət qədər təcrübəli və Avropada, Avropa basketbolunda oynamış oyunçular var. Və yeri gəlmişkən siz o qrupdan söz saldınız, A qrupu, B qrupu və yüzlərin olduğu A qrupunda demək olar ki, hamı Bakıda oynayacaq. Yəni, bizdə Naxçıvandır ki, o da elə Bakıda oynayacaq. İnsanın evet. Mənim bir qədər öncə qeyd etdi. Onların indi orada şəraiti düzələndən sonra onlar ilkin olaraq səfər komandası kimi oynayacaqlar. Daha sonra öz meydanlarına köçəcəklər. Yəni, bu bölgələrə çıxmamaq üstünlüyü sayıla bilərmi? Çünki ikinci qrupda daha çox bölgə komandaları daha çox yer alır. Məncə yəni, çox böyük üstünlükdür. Artıq bizim qrupda olan, belə deyim, durum çox yaxşıdır bizim üçün. Yəni ki, yol yorğunluğu ən azından olmayacaq. Yorğunluğu Ordu İdman Klubunu ilə məşqçi ilə bir ara biz danışmışdı. Onların məşq elədiyi yeri demişlər əvvəl nəsə başqa zalda məşq eləməli idilər. Dedi, mən gündə o məşqə gedib gəlməyə, sonra tutaq ki, Lənkarana gedib gəlmək. Deyirəm elə, sən 4 gün, 5 gün gedib o zala gedib gəlməyin, elə bir dəfə Lənkarana gedib gəlmək kim olacaq həftədə? Yəni ki, doğrudan da çox uzaq gəlirdi. Onlar üçün çox mənə görə çox yorucudur. Yəni ki, bizim
üstünlüyümüz ondan irəli gəlir ki, yəni ki biz bu klub bu qrupda yer almışıq. Bir səfər olacaq, yalnız Naxçıvan səfəri. Hə, Naxçıvan səfəri, hə, o da təzəlikən bilindi ki, yəni ki onların da zalları düzələndən sonra orada səfər olacaq. Amma məncə üstünlük bizim qrupdadır. Ümumiyyətlə yeni mövsümdən danışarkən, yəni şübhəsiz ki, Neftçinin də hədəfləri böyükdür, çempionluğa hədəflənib komanda, çox güman ki. Təbii. Yəni bu mənada əsas yəni rəqibləri kimlər, hansı komandalar kimi görərdiniz? Yəni rəqiblərin beşi də hamısı eynidir. Sənan bir qeyd elədiyi kimi 4-1-ə keçəndən sonra artıq orada heç kim deyə bilməz ki, hansı komanda zəif olacaq. Kim yaxşı seleksiya aparıbsa, bəli, bəli, aparıbsa, yaxşı transfer eləyibsə, bəxtindən yaxşı disiplin. Yəni incəliyirsinizmi digər klubları ki, kimi fərqləndirərdiniz transferlə, seleksiya işlərində? Bilmək olmur. İnanırsınız, çoxsu cavan uşaqlardır. Baxırsan ki, hə, hərə eyni tipdə demək olar basketbol oynayırlar. Amma mən belə deyim, özümün apardığım bir dənə oyunçu var idi, Bobby, görəcəksiniz onu. Mən onu apardığım seleksiya zamanı, mən onu tam fərqli görmüşdüm. İndi məşqlərdə tam fərqlidir. Yəni ki, daha müsbətlidir mən gördüyümdən. Yəni ki, tam fərqlidir, oradan da oyunçudur. Çünki cavandı, az vaxt almırdı, belə deyim, hər oyun alırdı, dəqiq olaraq az alırdı. Və baxırdım ki, orada o tam istədiyini göstərə bilmirdi. Amma məşqdə tam 2 saat ərzində mən onun potensialını, istəyini, məşqə necə layiqətli yanaşması, yəni ki, çox disiplinli oyunçudur. Və məncə ən çox qalib komanda disiplinli oyunçulardan irəli gələcək. Daha çox disiplinli. Belə baxanda, belə deyim, o səviyyədə olan oyunçular hamısı demək olar eyni basketbol oynayır. Biraz fərqi ola bilər. Əsas disiplindir. Mən çox düzgün, bax bu məqamı yadımdan çıxartmışdım. Unutmuşdum, Anar müəllim çox düzgün nöqtəyə, düzgün, belə deyək də, hədəfi, düzgün vaxtda, üçlü atışla, bəli, düzgün hədəfi vurdu. Bax, bu çox maraqlı və önəmli məsələdir. Üstə gələk iki sistemində çox, belə deyək də, klub bəhanə edirdi ki, yəni, mən ikinci yerli oyuncum zəifdir, birinci yerli oyuncum güclüdür, ikinci yerli oyuncum üzərinə hədəf alırlar, ona qarşı oynayırlar. İndi basketbolun Anar müəllim daha yaxşı bilər. O terminologiyaya, mən texniki məsələlərə, taktiki məsələlərə girmək istəmirəm. Yəni, müəyyən pick and roll hücumları var, orada mismatchlər falan, beş məkan. Yəni, onları yaradırdılar oyunçular üzərində tez-tez. Amma indi 4 üstə gələk 1. Kim, hansı klub, istər A, istər B qrupunda yaxşı seleksiya edib, vaxt ayırıb işinə, məşqçilərdən söhbət gedir, düzgün klub rəhbərindən söhbət gedir, düzgün iş ortaya qoyacaqlarsa, yaxşı oyunçuları kim seçib gətirə bilibsə Azərbaycana, büdcəsinə təbii ki, büdcəsinə uyğun, büdcəsinə uyğun. Bəli, təbii ki, indi Şəki ilə də Sabah klubun büdcəsi. Mən həmişə bu Şəki Sabahı tez-tez müqayisə edirəm, birdən başqa yanlış anlaşılma olar, amma keçən il üçün ən zəifi Şəki isə çempionu Sabahdır. Bu aspektdən mən danışıram. Təbii ki, onların büdcəsinə bəli, tamamilə fərqlidir. Bəli, amma Şəki ilə artıq Cəlilabadın, keçmiş Cəlilabad indiki Qubanın və yaxud da Quba ilə, necə deyim, Lənkəranın bəhanəsi olmamalıdır ki, bizdə legionerlər belədir, sizdə elədir. Yəni, bütün seleksiya federasiya tərəfindən tam rahat şərait yaradı və elə Anar müəllimdən verişdən əvvəl biz bəhs elədik. Synergy Sports proqramı var ki, hansı ki seleksiya proqramıdır və federasiya tərəfindən alınıb, hər klubun məşqçilərinə təqdim olunub və oradan artıq dünyanın belə deyək, sayısı-hesabsız oyunçularını analiz edib, təhlil edib, seçib oyunçunu gətirmək olur Azərbaycanda. Bir də bir məsələ var, belə deyək, nə qədər video görüntülərə baxsanda, yəqin ki, Anar Sariyev məndən daha yaxşı bilər bu məsələləri. Bunu sürpriz yumurta, kinder yumurta var, Əşad. Yəni, içindən nə çıxacaq, hansı oyuncaq çıxacaq, onu bilmirsən. Yumurta draft, necə NBA-də draft edirlər, o qədər draft olub, məsəl üçün bir örnək gətirəcəm. Mən Anthony Bennett adında bir basketbolçu var idi ki, hamı ondan danışırdı NBA-də, Amerikada. Zaynın vaxtındadır. Yox, yox, ondan əvvəlki vaxtlarda. Anthony Bennett adında bir basketbolçu var idi, bir nömrə altında Cleveland Cavaliers komandasından draft olunmuşdu. O üçün Fənərbahçəyə qədər gəldi, düşdü. Hətta Fənərbahçədə Obradovicin belə bir zarafatiyara bir sözü var idi ki, ona sən draftın bir nömrəsisən. Yəni, hansı haranın draftı? Ya, düzdür, orada biraz uyğunsuz ifadələr də var. İndi sözlərimi
seçməyə çalışıram işlətdiyim cümlələri. Yəni orada çox uyğunsuz ifadələr olmuşdu oyunçuya qarşı azarkeşlər tərəfindən. Yəni sürpriz yumurtadır. Hətta oradakı mütəxəssislər belə səhifə yol verirlərsə, elə götürək Michael Jordan, Kwame Brown adında bir basketbolçu seçmişdi. Washingtonda rəhbər postu olanda Michael Jordan oyunçu fiyaskoya uğradı, belə deyək. İndi o da qalsın ki, Anar Sariyev və yaxud da Tarih Baxşı və yaxud da Şəhriyar Əskərov, məsəl üçün, yaxud Rimas Kurtinaitis, indi oyunçu seçmişdi Rimas Kurtinaitis, gəlin real danışaq, Klavs Çavars, heç bəyənmədim bu oyunçunu mən, nə səbəbə görə sabaha gəlib, yəni varlığına yoxluğu o qədər də real danışaq. Bəlkə də bazarda oyunçu olmayıb 5 nömrə mövqeyində, bu oyunçu məcbur gəlib, indi nə olsun Latviya yığmasında oynayıb, bu göstərici deyil. Elə bir oyunçu ola bilər ki, məsəl üçün Neftçi klubunun seleksiyası və yaxud da Quba klubunun seleksiyası o oyunçu daha yaxşı çıxar, nəyə kəmin basketbolçu. Yəni azlıqdan, oyunçu seçimindən, oyunçunun istəyindən çox şey asılı olacaq bu mövsümdə. Mən bunu tam əminlə söyləyirəm. 4 legioner, seç yaxşı 4 legioneri, mübarizə apar, A qrupunda hər bir şəraiti var, oyuna çıx 4-də 1 finala. Yəni artıq yerli oyunçunun bəhanəsini məncə heç bir klub gətirməməlidir. Çünki hər bir kluba gəl razılaşaq Rəşad. Ordu İdman klubundan, Sumqayıtdan, istər Çəkidən, hər bir komanda yerli yaxşı oyunçu verilibdir. Təşəkkürlər, müzakirələrimiz çox maraqlı gedir, amma biz bir qədər sonra studiyaya qayıdacağıq, qısa bir reklam fasiləsindən sonra. Reklam fasiləmiz bitdi və biz müzakirələrimizi davam etdiririk. Yəni, studiyamızın qonaqları da Neftçi klubunun baş məşqçisi Anar Sariyev və Sənan Əliyev, Azərbaycan Basketbol Federasiyasının mətbuat xidmətinin rəhbəri. Biz çox vaxt deyirik ki, klublar narazılıq edir ki, yəni yerli oyunçu sarıdan 40-lıq yaşanır. Yəni bu başa düşüləndir. Ümumiyyətlə neçə illər Azərbaycanda basketbolun viz vəziyyətinə nəzər salsaq, yalnız son 2-3 ildə müəyyən bir ciddi inkişaf artıb müşahidə olunur. Yəni ehtiyat qüvvə məsələsini istərdim danışaq. Anar müəllim, bu cəhətdən Neftçi komandasında gənc basketbolçuların inkişafı, onların heyətə cəlb olunması nə vəziyyətdədir? Yəni seleksiya işləriniz bu mənada necə qurulub? Belə deyim, 3 dənə bu il 16-17 yaşlıları cəlb eləmişik, 3 dənə oyunçu. İkisinin U16-dan götürmüşük. Biri elə U18-dən bizdən gedib Avropa çempionu olan Maksud idi. Onun da 17 yaşı var. Onu da komandaya cəlb eləmişik ki, və nəinki biz, bütün 12 komandada hamısında o cavan uşaqları cəlb eləyib, onları daha çox, belə deyim, oyunlarda az vaxt alacaqlar, bəlkə də heç bəziləri heç almayacaq, amma məşqdə onlar 9 ay boyunca 6-7 legioneri qarşı məşq eləyəcəklər. Onlar üçün çox böyük, məncə, inkişaf olacaq. Biz artıq cavanların seleksiyası başlayıb, indi 14, 12, 10 yaşında uşaqları da məşq elətdirirlər. Biz komandaya götürmüşük. Belə deyim, cavanlar var və gələcəkdə biz artıq onlardan istərdik Amil Həmzəyevi, Endər Polatxanını, Əkbəri, Kamranı, Şirzadı, Elşadı. Onlardan görmək istərdik və mən ümid edirəm ki, onlardan da görəcəyik. Bəlkə də onlardan da yaxşı olacaq, niyə də yox. Yəni ki, olsun, ildən ilə qoy daha da çox güclü cavanlarımız olsun. Mən bir də əlavə eləyim. Bilirsiniz ki, indi biz Neftçi klubunun baş məşqçisi kimi çoxlar Anar Sariyevi bəlkə də tanıyır. Yəni klub mövsümü daha çox olur ölkə mövsümündən. Amma milli komandanın. Milli komandanın, bəli, Tahir Baxşıyevin əsas komandada köməkçisidir Anar Sariyev və 18 oğlanlardan ibarət komandamızın baş məşqçisi də Anar Sariyev. Bu il onlar ilə Fərid Əmirovla birlikdə Avropada çempion ola bildilər. Polat Həsənov. Bəli, bir də Polat Həsənov. Bəli, təbii ki, Polat Həsənovun da əziyyəti unutmaq olmaz. NTD klubunun hal-hazırda köməkçi məşqçisidir. Bu üç şəxs çox böyük işlər gördülər Azərbaycan basketbolu adına və çempion olaraq ölkəmizə qayıtdılar. Və qeyd edim ki, elə sentyabr ayında bu məsələni də xüsusilə vurğulamaq istəyirəm. Sentyabr ayında Rəşad ilk 10 günlüyündə seleksiya xarakterli məşqlər, sən də yəqin ki, məlumatın var, məşqlər oldu. Texnik Universitetin idman zalında artıq bitdi bu məşqlər. Və həmin məşqlərdə elə yığma komandanın məşqçiləri iştirak edirdilər və oradan da istedadlı uşaqlar heyətə cəlb olundu. Və Anar müəllimin bir məsələni çox yaxşı, çox düzgün qeyd elədi. Məşq o basketbolçular üçün böyük bir praktikadır, böyük bir təcrübədir. Elə böyük bir oyundur. Məşqdə siz inandırım ki, sizi Amerikalıları məşq prosesini izləmişəm. Onlar arasında həqiqətən də elə məqamlarda, elə anlarda elə prinsipiallıq olur ki, çox rəqabətli oyunlar olur. Məşq elədi, çox rəqabətli keçir. Yəni ki, onlar baxmırlar, 16 yaşda Azərbaycanlı uşaqdır. Anar müəllim öz adından eşitdi, yəni necə keçdi bu məşqlər? Yəni ki, belə deyim, sənə yeni gənc istedadlar çıxacaqmı?
məncə çıxmalıdır artıq. Çünki biz 2-3 ildir bu üzərinə işlənilir. Tahir Baxşın, Polat Həsənovlar, belə deyim, onlar uşaqlar yığırdılar, biz bir yerdə işləyirdik onlarla bacardığımız qədər, vaxtımız olduğumuz qədər. Yəni ki, mən görürəm ki, gələcəkdə artıq biz, belə deyim, 2 ildən sonra artıq deyə bilərik ki, bizim tutaq ki, 20 yaşlı uşaqlarımız var və biz o 16, 18, 14 yaşlı uşaqlarda da gələcəkdə bir böyük basketbolçu kimi artıq necə federasiyada istəyir ki, gələcəkdə yenə 3-2-yə qayıtsın, 2-3-ə qayıtsın. Hətta yəni ki, daha çox bu, əlbəttə ki, yerli basketbolçuların inkişafından asılı. İndiki vəziyyətdə qıtlıq var, biz bunu hamımız bilirik, amma ola bilər, Anar müəllim çox düzgün qeyd edir ki, gələcəkdə artıq gələcək bizim yerli basketbolçular daha çox inkişaf edəcək, biz formatı bir qədər dəyişə bilərik. Təbii də, inşallah, belə deyim, 5 ildə, 5 ildən sonra bəlkə də artıq biz 3 azərbaycanlı, 2 əcnəbi və yaxud 4 dənə azərbaycanlı, 1 dənə əcnəbini oynadıq. Niyə də yox? Birinci liqi, məncə birinci xotlamaq lazımdır. Birinci liqi eləmək lazımdır. Universitet liqası var bizdə. Hə, yəni ki, onu eləmək lazımdır ki, orada 4 azərbaycanlı, 1 əcnəbi oynasın. Orada praktikadan keçirtmək ki, necə olacaq? Kubok oyunlarında sonra. Artıq sonra yavaş-yavaş kuboku artırıb eləmək belə və sonra çempionatı gətirmək olar. Bizdə bir praktika var. Səhv etmirəmsə, oyunçularımızdan biri yaxşı da boya malik olan bir oyunçumuz Amerikaya göndərilmişdi. Sən qaflama, belə Tahir Baxşevin gətirməsi. İndi yavaş-yavaş digər bizim bax belə gənclərdən yenə də gözləmək olarmı ki, onları da belə göndərək, o praktika baxımından onlar üçün çox böyük əhəmiyyət kəsb edir. Olmalıdır, gələcəkdə burada olan. Təbii ki, Azərbaycan Basketbol Federasiyasının da yəni, köməyi çox vacibdir. Təbii. Təbii ki, təbii ki. Yəni ki, federasiya olarsa tərəfdən, inanırsınız, həddindən artıq kömək hamı üçün elənilir. Yəni ki, birinə barmağına deyə bilmərik ki, buna biraz az qayğı göstərir. Qızlara, oğlanlara, böyük qrup, balaca qrup, yəni ki, federasiya tərəfdən kömək olaraq hər tərəfli göstərilir. İndi yenə də o uşaqların öz üzərinə də düşür çox məsuliyyət. Yəni ki, yaxşı, məşqçi olaraq biz məşqimizi keçirik. Eyni məşq 10 nəfərə keçir. Bir nəfər uşaq artırsa, yəni ki, bir nəfər onlardan artıq güclü olursa, seçilirsə digərlərinə. Məşqçinin günahı deyil axı. O uşağın özünün məsuliyyətidir. Məşqin məşq üçün və öz üzərində işləməklə o seçilir. Məşq olaraq hamıya eyni keçirilir. Eyni şey göstərilir, eyni şey deyilir. O birisi o 8-9 nəfər biraz özündən çox şey asılı basketbol yəni olsun. Ona görə deyirəm də, yəni ki, məşqçi nə verir 10-15% də. Yəni ki, qalanı oyunçunun özündən asılıdır. Nə qədər öz üzərində işləyəcək, o qədər də belə deyim, Amil Həmzəyev kimi olacaq, Ender Polatxanlı olacaq. Yəni ki, onu oyunçu uşaq özü yəni ki. Rəşad, mən də əlavə eləyim bir Anar müəllimin sözünə, özür istəyirəm. O nəyə görə fikrin davamını gətirir. Məşqçi əslində hamıya eyni taktikanı, hamıya eyni tapşırığı, hamıya eyni belə uşaq məşqçisindir, söhbət eləmirəm mən. Uşaq məşqçisi ayrıdır, təbəli prinsiplər öyrədir. Hansı ki, bizim bölgələrimizdə həm əcnəbi, həm yerli məşqçilər kifayət qədər var. Amma böyük basketbolda, məsələn, belə bir möhtəşəm söz adlandırıram, mükəmməl bir cümlə var. Məşqçinin işi oyunçunu topla qovuşdurub, onu boş sahədən şut atmağını istəməsidir. O şutun girib-girməcəyi oyunçudan asılıdır. O şutu, boş şutu yarada bilirsə məşqçi. Deməli, məşqçi öz işini 100% yerinə yetirə bilib o çəkdiyi setlərlə, taktikalarla. Yəni, əsas məşqçinin işi bax bundan ibarət. Amma o oyunçunun seçilməsi digərlərinin arasından, irəli çıxması oyunçunun o, belə bir söz var, azart. Yəni, belə də acılıq. Oyunçu bunu hiss eləməlidir, bunu əziyyət çəkməlidir. Onsuz da dünyaya baxsaq, dünya basketbolunda da o kasıb yerlərdən, belə deyək, biraz yaşam şəraiti aşağı olan yerlərdən həmişə niyə yaxşı idmançılar çıxır, tək basketbolcular yox. Yəni məsələ budur ki, biz də bax elə federasiyanın da əsas qarşısına qoyduğu tapşırıqlardan biri bölgələrdən, ucqar dağ kəndlərindən, hətta mən deyərdim, inandırım ki, sizi Qubanın, Şəkinin istənilən qərb bölgəsində, cənub bölgəsində elə yerlərdən uşaqlar cəlb olunur ki, biz deyirik ki, yəni Azərbaycanda belə bu hündürlükdə, bu belə fiziki cəhətdən güclü, çiyinləri, qolları, belə bir basketbolçular varmı? Görürük ki, var. Bu tapılır, gətirilib, çıxardılır. Üzə uşaq məşqçiləri tərəfindən, işlənilir və daha sonra yığma komandanın məşqçilər korpusuna həvalə olunur. Ondan sonra o uşaq əgər yararlıdırsa, davam etdirmək istəyirsə, fikri amalı basketbol oynamaqdırsa, ondan sonra artıq peşəkar basketbolun sirlərlə tanış olur. Məsələn, Anar müəllimə bir sual verim. Yəni, o gənclərlə işləyir. Ümumiyyətlə, bu illər ərzində, yəni son 2-3 il yəni, basketbola maraq bir qədər artıb. Yəni, gənclərin marağı necədir? Yəni, daha çox
Artıb. Basketbola axım artıbmı? Artıb. Əvvəlki illərlə müqayisədə. Əvvəlki illərə baxarkən məncə artıb, çünki artıq siz bildiyiniz qədər bütün oyunlar demək olar canlı yayım, hər həftə canlı bir dənə oyun göstərilir. Bütün oyunlar YouTube vasitəsilə canlı gedir. O qədər əcnəbi oyunçular gəlir, şəhərdə ən azından gəzir. Valideynlər uşaqlar görür, hə bu basketbolçu oxşur, hündürdür. Sonra hardasa televizorda görür onu. Sonra valideyninə deyir, gedək bir dəfə, heç basketbolla məşğul deyil. Bir dəfə elə olur ki, gəlirlər oyuna və yaxud televizorda baxırlar. Sonra bir görürsünüz, o qədər zənglər gəlir federasiyaya. Mən yəni ki, federasiyanın işçiləri ilə danışaq, o qədər zəng eləyirlər oyunlardan sonra ki, uşağımı basketbola yazdırmaq istəyirəm. Filan bölgədə, zonada, harda sizdə zallar var, uşaqlara məşq keçən ki, uşağımı hardan bilmiş, nə bilir, hə, televizorda uşaq gördü, bəyəndi, onunla irə. Yəni ki, o artıq bir, belə deyim, televizorda nümayişi, bu da bir təbliğatdır, marağın axmasına, bu da bir təbliğatın bir növüdür də. Yəni ki, bizim bu verişimiz, bizim bu verişimiz. Yəni ki, bu sentyabrın əvvəldə sənan bir qeyd elədiyi kimi, o uşaqları biz yığanda, ələm ən yaxşıların, məşqçilərin demişik ki, yıxsınlar. İnanırsınız, o qədər uşaq gəlmişdi, belə deyim, hər yaş qrupunda. Biz heç gözləməzdik ki, doğrudan da yaxşı uşaqlar var idi. Biz ona görə də o qədər yaxşı uşaq var idi ki, biz dedik, bir qrup yığılar 12 nəfər, 15 nəfər onları. Biz tutaq ki, 14 yaşlı uşaqları iki qrup yığıldı. A, B qrupu. Gördük ki, 30-dan çox yaxşı uşaq var. Yəni ki, o artıq bizi sevindirdi ki, əvvəl 14 yaşında biz heç 10 uşaq tapa bilmirdik, indi 30-dan artıq var. Qoy onların sabah 20-si basketbolçu olsun. Niyə də yox? 16 yaş qrupuna baxdıq, A qrupu yenə eyni iki qrup var idi, hərəsində bir 18-dən uşaq gördü, bir 40-a yaxın uşaq idi. 12 yaşlarda tam lap çox idi. Yəni ki, bu sevindirici haldır ki, yəni ki, federasiyanın işi düzgün gedir. Və biz o uşaqları gələcəkdə bir böyük arenada, necə Tahir Məhəmməd həmişə deyir, peşəkar komandalarda yəni görə biləcəyik. Arzumuz doğrudan da biz həmişə istəmişik ki, bir nəfər belə NBA-də qoy Azərbaycanlı uşaq olsun da. Yəni ki, biz indi türklərə peşəkar baxırıq da, tutaq ki, onların... Həsəd aparırıq, belə deyir. Yəni, hədə aparırıq, görürük ki, necə görmüşük, necə uşaq yaşlarında oynayıb hansısa bir türk klubunda. 2 il sonra Houston Rockets-də baxırsan ki, Şengül, yəni ki, hər oyuna həsrətlə baxırsan ki, hamı özü onların Amerika belə deyim, pressiyası belə çox sevir onu. Yəni ki, onun oyunda bir nömrə qart kimi oynamağı, ötürmələri, zatları çox sərbəst oynayır. Niyə də bizim Azərbaycanlı bir dənə uşağı orada olmasın? Yəni ki, o bizim üçün olsa məncə çox böyük bir nailiyyət olar. Və daim Azərbaycanda yaşadı, mən deyərdim ki, elə bir məsələ olsa, inşallah, ümid edirik ki, onlar ən azı Avropada bir hansısa bir kulvar isə inandırım ki, sizi bəlkə də bizim ölkəmiz o gücə qadirdir. Yəni, biz bunu həmişə bilirik. Həmin çempionat o oyuncu orada oynadığına görə hər il ya. Bu türklər yadınızdadır, 2000-lərin əvvəlində bizim yaşımız çox az idi. Anar müəllim daha yaxşı xatırlar. Mehmet Okur daha türk oğluna görə NBA yayımları inanılmaz baha qiymətə. 2000-lərin əvvəlində NBA-də o qədər super ulduzlar var idi ki, çox bahalı bir qiymətlərə Türkiyənin müxtəlif illərdə, müxtəlif kanallarında daim yayınlandı. Günü bugünə qədər də NBA-siz Türkiyəni təsəvvür etmək olmaz türk oyuncuların olduğu yerə. Bax, bu da bir əlavə motivasiyadır ki, yəni Azərbaycanda oyunun yayımlanmağı fantastik bir məsələ olur. Vaxtı ilə İdman televiziyasının efirində də həmin bu yarışlar Azərbaycan basketbol həvəskarlarına təqdim olunubdur və yenə də Anar müəllim çox şeylərə toxundu, çox məsələləri qabartdı, amma uşağın yeniyetmənin hər şey özündən asılıdır. Çünki yəni boy da olsa, fiziki göstərici də olsa, o uşağın özündə istək olmalıdır, aclıq olmalıdır və bir də ki, basketbol təbii ki, ağılla oynanılan idman növüdür, nə qədər bədən quruluşu önəmli olsa da və biz bu uşaqları tapıb üzə çıxartmalıyıq. Və məsələ budur. Və biz yerli basketbol mövzularımızı bitirərkən istərdim fürsətdən istifadə edib birinci turun təqvimini açıqlayayım. Birinci tur, ümumiyyətlə, mövsüm bizdə oktyabrın 18-də başlayır Neftçi Naxçıvan komandalarının görüşü ilə. Daha sonra oktyabrın 9-da 2 oyun olacaq. MTD, Abşeron, Lənkəran, Gəncə komandaları qarşılaşacaqlar. Və bazar günü oktyabrın 20-də 3 oyun var. Sabah Sərhədçi, Şəki Quba və Sumqayıt Ordu komandaları qarşılaşacaq. Mənim bir məqam diqqətimi çəkdi.
Bu mövsüm sanki fərqli məkanlarda oynanılacaq görüşlər. Yəni Sərhədçidə biz adətən görürdük ki, daha çox komandalar oynayırdı Bakıda, amma mən görürəm ki, Bakı İdman Sarayı artıq bu mövsümdən mərkəzi arena olacaq. Bəli, yəni bəli. Daha sonra ola bilsin ki, klublar artıq yavaş-yavaş başlasınlar, hələ Bakıda olsa belə öz məkanlarında oynasınlar. Bu da professionallığın bir nümunəsidir. Bəli, bəli, bəli. Yəni, bütün oyunların eyni məkanda keçirilməsi bir qədər düzgün deyil. Bizdə məkan məsələsi var idi, ona görə də biraz bir zal olmağı planladır. Rəşad, mən bu eksklüziv məlumat da verim basketbol həvəskarlarına. Gələcəkdə VES Federasiya rəhbərliyinin inkişaf planında daxil olan məsələlərdən biri də basketbol FIBA-nın standartlarına cavab verən bir arena. Niyə də olmasın, Gürcüstanda arena var. Bizim nəyimiz Gürcüstandan aşağıdadır, daha çox yuxarıdayıq. Nə basketbol mənasında hələ ki demirəm. Yəni maddi məsələlərə görə biz daha da yaxşılaşa bilərik və edəcəyik də. Bəli, edəcəyik də. Bunu mən inanıram, federasiyanın da marağı var bu sahədə. Elə bizim birinci yeni mövsümün birinci buraxılışında verişimizə qonaq olan Turqay Zeytingöz idman direktoru Azərbaycan Basketbol Federasiyasının bu məsələyə toxundu ki, zal da bir plandadır ki və indi hələ ki birinci plan kimi biz bir qədər kiçik zal, sırf praktika, məşq üçün zal ki, həm yığma komanda, həm hansısa bir klub orada ciddiyə tək oyunçular da belə deyək, öz bacarıqlarını artırsınlar. Bu məsələlər gündəmdədir və qeyd elədiyin kimi coğrafiya Naxçıvandan Abşerona qədər, Sumqayıta qədər böyüdüldü, amma yenə də mərkəzi arena təbii ki, dünyanın bir çox ölkəsində var ki bu, yəni Avropada olan ölkələrdən NBA-yi qoyan bir kənara bir nəsə klub bir arenada basketbol oynaya bilir. Bu da bizdə bu il Bakı İdman Sarayı olacaq. Yerli basketbol haqqında bu qədər. Bir qədər də ölkədən kənara çıxaq. Bugün Avroliqa həvəskarlarının intisarının bitdiyi gündür. Bugün Avroliqa başlayır. Yeni mövsüm haqqında nə deyə bilərsiniz? Yəqin ki, Anar müəllim, siz də izləyirsiniz. Avroliqada bu mövsüm bəli, necə bir mübarizə gözləyirsiniz və favoritləriniz hansı komandalardır? Belə deyim, favorit olaraq hələ belə mən həmişə Real Madridi görürdüm. Yəni ki, çox gözəl, belə deyim, seleksiyası mı deyim, onların çoxsa elə İspanlar olur ümumiyyətlə illər boyu. Əsas hücumu İspanlardır. Yəni ki, onların yəni ki, belə deyim, basketbolun necə deyim, həm set tərəfdən, həm müdafiə tərəfdən, həm onların oyun üslubu çox xoşuma gəlir Real Madridin. Amma belə görürəm, NBA-dən çox Avropa oyunçular axın elədi, Avropaya gəldi. Yəni ki, iki dənə, elə Cec Osman gəldi Monakoya, Furkan Korkmaz gəldi. Furkan Monakoya gəldi. O da Monakoya. Cec Osman Panathinaikosa. Cec Osman Panathinaikosa onu şey gətirdi, bəli, düzdür. Ergin Ataman. Ataman. Sonra Fenerbahçe'ye Marjanovic geldi ve bazı oyuncular da var idi. Avustralyalı keçen ben dedim öyle. Dante Exum. Da Exum gitmişti NBA. Yani ki artık Avrupa ile NBA böyle diyeyim yolların birbirine açıp oyuncuların birbirinle çatıp hatta Avrupa bu meşhur oyuncular bakımından çatmak ne bileyim böyle fiziki bakımından elim demezdim. Yani transfer meselesi dedi. Transfer meselesi rahat. Çok böyle diyeyim yaşlanmış oyuncuları verirdiler və yaxud ucu lazım olmayan. Ama indi görürsən ki artık Avroliqa ilə NBA belə deyim də vəhdət təşkil edir. Bəli, bəli. Oyuncuları bir-birinə dəyişir. Ona görə hələ bir şey demək çox çətin olacaq. Favorit olaraq Real Madriddir. Amma necə olacağını Panathinaikos da çox güclüdür belə deyim. Yəni ki onların məşqçisinin daha çox məşqçilərinə inanıram, nəinki oyunçularına. Çünki həmişə çox var, eləsi var, danışır, eləyə bilmir. Eləyir. Danışıb eləyənlərdən. Hətta bir dəfə pressada demişdi ki, mən əgər istəyirsiniz çempion olmaq, mənə NBA-dən aşağı olan klublardan birini verir, mən çempion eləyim. Bəli, yəni ki, zarafata da olsa elə belə söz deyil də, yəni ki, onu məşqçi olaraq demək. Vaxtımız artıq yavaş olsun. Qısaca Avroliqa haqqında sizə çox qısa xahiş edərdim, çünki sonda bir xəbərimiz də var. Bəli, məndə bu il əgər mənim favorit komandamı bilmək istəyirsinizsə, düzdür, mən Azarkeşi təbii ki, yenə Partizan klubuna Azarkeşi edəcəm, amma Partizanın bu il çempionluq şanslarını qətiyyən görmürəm. Yəni Final Four oynamaqları sürpriz olar, hətta play-off-a birbaşa düşmələri sürpriz olar Partizanın, çünki heyət sıfırdan dəyişdi, növbəti il üçün artıq mən gözləmək olar. Mənim amma düzdür, istəyərəm ki, Panathinaikos mənim Partizanla yanaşı ən böyük azarkeşi olduğum diamantitsiyə görə
klub Panathinaikos olub, amma Panathinaikosun məncə bu il, bilmirəm, Ege Tamaşı çox çətin olacaq. Mənim favoritim bu il Olympiakos komandasıdır Avroliqada. İnanılmaz güclü heyəti var. Vezenkov qayıtdı ora, Tyler Dorsey oradadır artıq, Nigel William Goss çox güclü heyətə malikdir, çox güclü qard rotasiyası var. İnanılmaz güclü oyunçular heyətə qatdı Olympiakos, Panathinaikosa. Belə deyək, rəqabətə görə və sulukası verdiklərə görə və mən Olympiakos komandasını bu il elə Superkubokun finalında da bir neçə gün əvvəl Panathinaikosu məğlub etdi Olympiakos. Bu il favoritim Olympiakosdur, amma mən deyərdim ki, Fənərbahçədən də bir qırağa yazaq, bu il sürpriz gözləməyə dəyər. Və sonda bir qəmgin xəbər var basketbol adına NBA tarixinin əfsanəvi oyunçularından olan Dikembe Mutombo 58 yaşında vəfat edib. Kongolu sabiq idmançı. O, Denver Nuggets, Atlanta Hawks, Philadelphia 76ers-də, New Jersey Nets-də, New York Knicks kimi, Houston Rockets kimi komandalarda oynayıb və 4 dəfə mövsümün ən yaxşı müdafiə olunan basketbolçusu seçilib. Bəli, bu, mən qısa fikrimi deyim, Anar müəllim 8 dəfə də All-Star maçında oynayıb. Bəli, Anar müəllimin vaxtına daha yaxın düşər oyuncusunu izləmək yaxından. Kemi Mutombo deyəndə hamımız bu işarəyə də gəlir, bəli, o bütün tarixə. Yəni ki, belə deyim, cavanlığımızın, belə deyim, uşaqlığımızın sevdiyimiz müdafiçilərdən biri idi. Yəni ki, səbətin altına elə belə rahatçılığına girmək olmurdu. Çünki orada artıq, belə deyim, qurulmuşdu ki, Dikembe Mutombo əgər oradadırsa, blok. Çox çətindir ki, yəni 90% blok idi. Bir də mən deyim, o məsələni, o işarə, görün, bax, bu işarədən söhbət gedir, yəni, bu işarənin coğrafiyası o qədər böyüdü ki, Rəşad, baxmayaraq ki, Kongo əsrində Amerika Birləşmiş Ştatlarının vətəndaşı olan Dikembe Mutombo beyin xərçəngindən dünyasını dəyişdi. Tanrıdan rəhmət diləyirik bu basketbolçuya. Hətta mən indi bir qədər inandırıcı olmaya da bilər. Mən ərdən baxıram maraq olanda Cənubi Koreya çempionatı, Çin, Yaponiya. Hətta mən Yaponiya ən ucqar belə baxanda nöqtələrdən biri dünya basketboluna biz nəzər yetirsək. Yaponiyada, hətta Filippin liqasında mən baxdığım oyunlarda elə oyunçular olur ki, həmin hərəkəti təkrar edirlər. Yəni, dünyanın hər bir yerində. Bəli, bəli, gör neçə il keçib həmin o Mutombo'nun hərəkəti təkrar edirlər. Bir də ki, Mutombo dedikdə yadımıza bir məsələ düşür. Əfsanəvi dünya basketbolunun, mən deyərdim, bu səviyyəyə gəlib çatmasında bir nömrəli şəxs Michael Jordanın, hansı ki, onun yanında, yəqin ki, Anar mənim xatirə, sərbəst atış atarkən gözlərini yumub, ey Mutombo, yəni bu sərbəst atışı mən atacam. Bax, buna yaxın bir kəliməni işlətməsi, yəni bu söz, ey Mutombo sözü, bax, bu da bir klassikadır, artıq həyatda yoxdur, düzdür. Ondan əvvəlki buraxışımızda da biz Türkiyəli basketbolçudan Pars'ın ölüm xəbərini biz yada salmışdıq. Belə, dünya basketbolu belə itkilərlə çox üzləşir, elə Kobe Bryant da oynayan rumbas futbolçular arasında da. Ona görə də yalnız irəliyə baxmaq lazımdır. Bəli, bugünkü verişimiz artıq yekunlaşır, hörmətli tamaşaçılar. Bir də xatladım, bugünkü verişimizin qonaqları Neftçi klubunun baş məşqçisi Anar Sarıyev və Azərbaycan Basketbol Federasiyasının mətbuat xidmətinin rəhbəri Sənan Aliyev idi. Biz isə basketbol verişini yekunlaşdırırıq. Gəlin həftə yenə eyni vaxtda görüşməyə ümidi ilə sağ olun, salamat qalın.